Daşlı, Kəsəhli, Qatar yolu. Bu yol indi bizi Cəbrayıldan keçməklə Qubadlı, Zəngilandan düz Laçın istiqamətinə aparır. Yol boyu ermənilərin viran qoyduğu, dedə-babalarımızın dağıdılıb xarabaxanaya bənziyən evləri diqqətimizdən yayınmadı. Budur, Zəngilana çatdıq. Bir anlıq dayanıb dövlətimiz tərəfindən Qarabağda yenicə salınmış yeni evlərə heyranlıqla baxdıq. Yolumuz Laçın yolu, Həkəri çayı, hər bulağı, suyu, bitkisi min bir nimət yaradan o vətən torpağı. Qaranlıq düşür, dağıdılmış evlərdən çıraqlı evlərə yanalırıq. İndi Laçında böyük quruculuq işləri gedir. Gözün aydın ay Laçın, gözün aydın Həkəri, bəzən geri dönürmüş tarixində təkəri. Bəli, tarix geri döndü, tapdaq altında qalmış torpaqlarda hər şey insana xoş gəlir. Laçında bugün tikinti, quruculuq, abadlıq işləri həyata keçirilir. Bugünkü gündə Laçında kətə də bişir, Təndir çörəyi də bişir. Biz də gəlmişik kətənin dadına baxmağa. Vallahi elə bil buranın göyü də, xəmiri də, hər şey bir başqa cürdür. Elə havası da. Bakıda mən darıxırdım, nəinkin Laçına gəldə, mən bir sürü darıxma keçdi məndə. Gəldim evimizdə abadlaşdırırlar, sağ olsunlar. Şəhərimiz yetkiyədə gözəlləşir. Bu yerləri o qədər gözəlləşdiriblər ki, Laçına hətta gecə maşını işə salıb gedəndə işıq yandırmaq da yadına düşmür. Şükür bu günə. Hoş gördük. Necəsə, adınız necə oldu, nənə? Təhməzov İpək. İpək, İpək nənə. İpək kimi qadın sizlərə, maşallah, maşallah. Çox sağ ol. Nə təhsiz, necəsiz? Yaxşıyıq, yaxşıyıq. Allaha şükür, yaxşıyıq. Çox yaxşıyıq. Gəlinim də işləyir, oğlum da işləyir. Pis deyilik. Şükür. Gəlinim müəllimədir. Siz də xoş gəlmişsiniz. Allah canınızı sağ eləsin ki, bizləri yad eləyirsiniz. Sağ olun. Xoş gəlmişsiniz Laçına. Bura mənim vətənimdir. Mənim özüm də Abbasov Raqif Səfəroğlu. Özüm də taksavatlıq deyirəm. Yarım ştatda işləyirəm. Sağ olsunlar. Özü də pensiya çıxmış adamım. Yarım ştatda verirəm. Şükür Allah'ın bu günə kimi gəlib Laçına çıxmışıq. Bütün bir şəraitimiz bax budur, mənzərə dəyərliyəm. Necə gedir işimiz bax? İşimiz valla yaxşı, nətər getməlidir. Bu gözəl mənzərə harda var? Bu hava hardadır? Laçın cənnətdir, cənnət. Sizcə Bakı daha maraqlıydı, yoxsa bura? Laçın. Nə qədər başlı qalsıqdır, Laçın qəşəkdir. Öyrəşə bilmisiniz? Bəh. Deyirlər 100 dəfə eşitməkdənsə, bir dəfə görmək yaxşıdır. Elə mən də Laçın haqqında çox şey eşitmişdim. Amma bircə dəfə görmək nəyə desəz dəydi. Məncə Laçın hər bir Azərbaycanlının öz gözləri ilə gəlib görməli olduğu bir yerdir. Laçın Azərbaycandır, Qarabağ Azərbaycandır. Laçında yenidən görüşmək ümidi ilə Ləman Əlizadə, Çingiz Abdullayev, Səs TV, Laçın.